Sigaret çəkən insanların koronavirusa yoluxma riski çəkməyənlərdən dəfələrlə azdır. Unikal Federal Press istinadən xəbər verir ki, koronavirusla bağlı araşdırma aparan alimlər bu qənaətə gəliblər. Məlumata görə Uhan xəstəxanalarının birində müayinə edilən koronavirusa yoluxmuş 140 şəxsən yalnız ikisinin sigaret çəkdiyi məlum olub. Bu isə bütün qrupdan 1,4% təşkil edir. Yəni, ilkin nəticələrə görə sigaret çəkən insanların virusu yoluxma təhlükəsi 20 dəfə azdır. Eyni zamanda mütəxəssislər qeyd edirlər ki, koronavirusu yoluxma riski zonasında olanlar əsasən şəkər xəstəsi və ürək problemləri olan insanlardır. Xatırladaq ki, koronavirus infeksiyası ötən ilin dekabrında Çinin Wuhan şəhərində yayılmağa başlayıb. Hazırda epidemiya 124 ölkədə qeyd alınıb. Dünyada koronavirus infeksiyasına indiyə dək yoluxanların sayı 126.380-ə çatıb. Bunların 68.313 nəfəri sağalıb, 4.635 nəfəri isə ölüb. Tanınmış Azərbaycanlı iş adamı Mübariz Mənsubov xəstəxanaya yerləşdirilib. Unikolor xəbər verir ki, iş adamın səhhətində ciddi problem yaranıb və dünən axşam İstanbulda xəstəxanaların birini aparılıb. Qeyd edək ki, Mənsubov bir neçə gün əvvəl əməliyyat olunub.